Azərbaycanın xalq şairi Fikrət Qocanın 80 illiyinə həsr olunmuş təntənəli yubiley tədbirinə başlayırıq. Çıxış üçün söz Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirinin müavini cənab Ədalət Vəliyevə verilir. Bugün tam səmimi bir şey etiraf etmək istəyirəm. Günün ikinci yarısı bugünkü bu gözəl məclisdə çıxış etməyi mənə həvalə etdikdə ilk öncə nəyə görəsə gözlərim önünə Fikrət Qocanın portreti ilə yanaşı, heç vaxt üzlərin görmədiyim, heç vaxt təmasda olmadığım onun valideynləri, Göyüş kişi və Xara xanım bir ümumiləşmiş bir valideyn formasında, obrazında nəyə görəsə gözlərimin önünə gəldi. Və bu şərəfli missiyanı yerinə yetirərkən öz-özümə bir neçə elə filarmoniyaya gələrkən bir neçə məqamlar yenə də beynimdən keçdi. Yəqin ki, 35-ci ilin avqust ayında, avqust ayının 25-də söhbət 1935-ci ildən gedir. Görüş kişinin ailəsində Fikrət Qoca dünyaya gələrkən, o vaxt Fikrət dünyaya gələrkən bu ailənin böyükləri, valideynlər heç fikirləşmirdilər ki, övladları böyük bir şair olsun. Amma yəqin ki, bu körpənin xoşbəxtliyi haqqında düşünürdülər. Yəqin ki, bu körpənin xoş taleli olmağı haqqında düşünürdülər. Yəqin ki, bu körpənin bəxtinin işıqlı olmasın Allah Taala'dan arzu edirdilər. Yəqin ki, onun gələcəkdə böyük bir iş sahibi, övlad sahibi, ailə sahibi olmağın düşünürdülər. Yəqin ki, onun dövlət üçün, cəmiyyət üçün, el oba üçün və ailə üçün yararlı, lazımlı, gərəkli bir insan olması haqqında düşünürdülər. Və həyat da belə də oldu. Fikrət Qoca çox gənc yaşlarından çap olunmağa başladı. 56-cı ildən artıq mətbuatda o ilk yazıları ilə çıxış etməyə başladı. Daha sonra bir çox ədəbi mühitlə bağlı olan bir çox qəzet və jurnallarla əməkdaşlıq və əməli iş fəaliyyətinə Azərbaycan Gəncləri qəzeti, daha sonra Azərbaycan jurnalı, daha sonra Qobustan toplusu, Yazıçılar Birliyi və bugünə qədər davam edən Yazıçılar İttifaqındakı, Yazıçılar Birliyindəki birinci katib vəzifəsi. Və şöhrət də, o zəhmətin müqabilində şöhrət də gəlməyə başladı. Şöhrət də sahibin tapmağa başladı. 95-ci ildən ilk böyük orden, şöhrət ordeni, 98-ci ildə xalq yazıçısı adı və 2015-ci ildə sentyabr ayında şərəf ordeni. Bu sırada əlbəttə Komsomol mükafatı, Lariyatı, Humay mükafatı və çoxlu sayda müxtəlif ictimai qurumların Fikrət Qocanı uzun və mənalı ömrü boyu təltif etdikləri, mükafatlandırdıqları çoxlu sayda Azərbaycan ictimaiyyətinə bələd olan deməli mükafatlar. Bu illər ərzində onlarla kitablar, yüzlərlə, minlərlə misra şeirlər, tərcümələr, az sayda da olsa nəsr əsərləri, publisistik yazılar, dünyanın bir çox ölkələrinə yadda qalan uğurlu səfərlər, ölkə daxilində saysız hesabsız oxucularla görüşlər, zəhmətkeşlərlə görüşlər, Azərbaycanın hər diyarında, hər güşəsində insanlarla ünsiyyət. Bax, 80 ilin yolculuğu, uzun yolu Fikrət Qocanı Azərbaycan ziyalılarına, Azərbaycan xalqına beləcənə tanıtdırdı və bugün də tanıtdırmaqda davam edir. Və mən fikirləşdim ki, doğrudan da Fikrət Qocanın valideynləri çox xoşbəxt insanlar olublar və yəqin ki, onların ruhu bugün buradadır. Çünki artıq 80 ilinin işığına toplaşdığımız Fikrət Qoca həyatda valideynlərinin arzu edəcəyi hər şeyə nail olubdur. Gözəl ailə başçısıdır Raya xanımla birlikdə. Gözəl üç övlad yetişdiriblər. İki qız və bir oğul bir-birindən gözəl övladlar. Çoxlu nəvələr var.
yuxusuz gecelerin süzgecinden süzülüp gelen çoklu sayıda poetik tapıntılar, güzel şehirler mahallara çevrilipti. Dövrümüzün en istedatlı müğənləri, en büyük azman sənətkarlar Fikret Qocanın sözlerine bestelenmiş mahalları okuyuplar. Yine de çağımızın en istedatlı, en tanınmış bestekarları ile onlarla yüzlerle şehri mahniye çeviripler ve bizim hürmetli bestekarlarımız onu hem de musiqi hazinesinde yaşaması için ellerinden geleni edipler. Bak böylece asta-asta yavaş yavaş Fikret Qoca öz ömrün devam edir. Fikret müəllim, ben de sizi uzun illerden tanıyan 30-35 ilin belə deyək, uzaqlığından baxıram keçmişimizə, dünənimizə, bugünümüzə, sizinlə ölkənin xaricində, Azərbaycan daxilində çoxlu sayılı səfərlərimizi gətirirəm göz önünə və nə arzu edirəm? Arzu edirəm ki, siz bu sağlam ömrü, Allah'ın istəyi ilə sizə verilmiş bu bəxt ömrün 100 yaşında və ondan sonraki illərdə də sevdiyiniz insanların əhatəsində qeyd edəsiniz. Sizdə vətənə olan bağlılıq, torpağa olan bağlılıq, azərbaycançılıq əqidəsi, bunlar hər zaman şiirlərinizdə, əsərlərinizdə və bir də sizi yaxından tanıyan insanların ünsiyyətində, sizinlə ünsiyyətdə olan hər kəsə bəlli olan məqamlar olubdur. Hörmətli Nazirimiz Əbülfəz Qarayevin salamlarını sizə çatdırmaq istəyirəm. Bir neçə müddət öncə o möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin sərəncamı əsasında sizə verilmiş bu yüksək ordeni, məktubu sizə təqdim edibdir. Bugün üzürlü səbəbdən tədbirdə iştirak edə bilmir və nitqimi var ol Fikrət Qoca fikriylə bitirmək istəyirəm. Təşəkkür edirəm. Çıxış üçün səhnəyə dəvət olunur Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar. Bugün mənim əziz dostum, qardaşım, bizim gözəl şairimiz Fikrət Qocanın 80 yaş tamam olur. Amma Fikrət Qoca 80 yaşında da, 90 yaşında da 50 cavana dəyən cavan şairdir. Fikrətin cavanlığı onun poeziyasının cavanlığıdır. Onun ruhunun cavanlığıdır. Onun qələmə aldığı mətləblərin cavanlığıdır. İstiqlalımız uğrunda ən böyük xidmətlər göstərən poeziya sahəsində şairlərimizdən biri Fikrət Qocadır. Fikrət Qoca Kubadan da yaza bilərdi, Vietnamdan da yaza bilərdi, Afrikadan da yaza bilərdi, onların azadlıq, istiqlal uğrunda mübarizəsindən yaza bilərdi. Amma bütün bu şeirlərində qəsd elədiyi Azərbaycanın azadlığı, Azərbaycanın müstəqilliyi, Azərbaycanın istiqlaliyyətidir. Çünki Azərbaycan da o dövrdə azad deyildi, müstəqil deyildi və ona görə müstəqil olmayan, azadlıq uğrunda mübarizə aparan, azadlıq yolunda şəhidlər verən, azadlıq yolunda qurbanlar verən hər xalqın, hər millətin dərdini öz dərdi kimi hiss eləyirdi. Fikrət də şeirlərində məhz bu dərdi öz dərdi kimi hiss eləyirdi. Fikrətin şeirlərinə səmimilik xasdır. Fikrətin şeirlərinə yumor xasdır. Fikrətin şeirlərinə biraz kədər xasdır. Fikrətin şeirlərində müdriklik var, həzinlik var və insanlara deməyə sözü var. Müxtəlif vəznlərdə yazır, heca vəzni ilə şeirləri çoxdur. Əruzdan da yazır hərdən, sərbəst vəznində də şeirləri var. Amma bütün bu şeirləri birləşdirən cəhət onların yüksək poetik siqlətidir, yüksək poetik çəkisidir, yüksək poetik təsiridir. Bugün Fikrət bütün xəstəliklərinin, bütün başına gələn cürbəcür səhhəti ilə bağlı problemləri şeiri ilə tapdalayıb, bastalayıb, onların üstündən keçərək əvvəlki kimi gümrahdır, əvvəlki kimi nikbindir, əvvəlki kimi həyata sevgi baxışları ilə baxır.
Mən də bugün əziz qardaşımı ürəkdən təbrik edirəm. Neçə-neçə illər onun şeirlərinin sevincini duymağımızı özümüzə arzu edirəm. Arzu edirəm ki, hələ çox-çox yubileylərində bura toplaşaq, bundan da möhtəşəm salonlara toplaşaq və bizi incidən heç bir ağır xəbərlə ayağa durub rəhmət diləməyək. Ancaq şən övqatla, bayram övqatıyla görüşək və gün o gün olsun ki, Fikrətin yubileylərinin birini də doğma Şuşamızda keçirdək. Fikrət Qocaya eşq olsun. Çıxış üçün səhnəyə dəvət olunur xalq artisti, Azərbaycan Respublikasının Rusiya Federasiyasında fövqəladə və səlahiyyətli səfiri Polad Bülbüloğlu. Əzizim Fikrət, bugün çox gözəl bir gündür, mütəxəssislər çox gözəl sözlər dedilər. Mən isə bir bəstəkar kimi istirdim deyim ki, Fikrət Qoca gözəl mahnılar üçün sözlər tapır, gözəl şeirlər yazır və onun yazdığı mahnılar dillər əzbəri olur. Bəlkə bəstəkar üçün, şair üçün ən böyük xoşbəxtlik odur ki, onun mahnılarını, sözlərini xalq şənliklərdə, toylarda oxuyurlar və bunu xalq mahnısı kimi bilirlər. Yəni, xalq bunu qavrayır və özünkü hesab edir. Məncə bu ən böyük sevincdir, ən böyük xoşbəxtlikdir. Biz Fikrətlə çoxlu mahnılar yazmışıq və müxtəlif yollarına. Bəzi vaxtlarda bir melodiya var idi, Fikrət sözü yazırdı. Bəziləri şeiri mənə göndərib, mən mahnı bəstələyirdim, melodiya bəstələyirdim. Və beləliklə demək olar ki, yaradıcılığımın böyük hissəsi Fikrət Qoca ilə bağlıdır. Mən çox sevinirəm ki, mənim əziz dostum artıq belə müdrik çağında, müdrik yaşında öz yubileyini görür, onun dostları onu təbrik eləyir. Və məncə bu insan üçün çox gözəl bir və çox böyük bir nəticədir. Mən də daha düzgün olar ki, mən sizə sözlə yox, mahnı ilə öz sözlərimi, öz çıxışımı davam etdirim və icazə versəniz bizim bəlkə ən populyar olan mahnımız Gəl ey səhəri oxuyum. Thank you.
gəzən ağır Başlar dünya oyanı güney oyanır Ağlar bal boyar Yoksa bilmeniz uçar Yürülmək gecə dəniz açar Gəlir səhər, gəlir səhər Başlar dünya oyanı güneş oyanır Ben bal boyar Yoksa bu deniz uçar Bir zülmet gece deniz kaçar Gelir seher Gel Əzizlərim, hamınızı xoş görmüşəm, hamınızı xoş gəlmişsiniz. Sizi bura gətirən ürəyiz, səhərim, ən gözəl səhərləri aparsın, ən işıqlı günləri aparsın, sizi zəfərə aparsın, fərəhlənəsiniz. Ürəyiz sizi uzaq-uzaq illərə də Ömrünüz boyu gözəl günlərə aparsın. Mən bir təşəkkür borçluyam, onu demək üçün də yanmışım. Mən bir adama təşəkkür borçluyam. O adama ki, biraz bundan qabaq, bir neçə ay. Bəlkə də mənim burada elə genə şey keçiriləcəkdi, yübləyim. Amma orada şəkilim olacaqdı və heç kəsin üzü gülməyəcəkdi. Hamının mənim evlatlarımın gözündə yaşla baxacaqdılar ona. Məni bura sizin kimi gətirib çıxardan bugün sizlə bir yerdə öz yübləyimdə iştirak elətdirən ölkə rəhbəri İlham Əliyev. Təşəkkür borçluyam bugünə görə. Amma bundan da heç az şərəfli olmuyam. Hələ gətirməyi bir başqa, məni ölümün caynağına götürməyi bir başqa. Üstəlik də şərəf ordanı verib, biraz da şərəfləndirib mən. Təşəkkür edirəm. Həmişə də borçlu olacaq. Mənim dostlarıma təşəkkür edirəm. Biz bu yaşda indi, mən dostlarımı yadıma salanda yaşayıram, əslində. Onlardan yapışıram. Polat buradadır, Moskvadan gəlib. Bugün burada iştirak edir. Ya Polat, borcun da öyle, dostluq borcudur. Dostluq borcudur. Sənə, təşəkkür edirəm. Mənim dostum Elçin. Başnazirin mavini kimi yox, hələ dostum kimi gəlir, qızı ilə gəlir, mənim qardaşım, dostum əmər.
buradadır ailesiyle, hanımıyla, buradadır özü çıkışıyla. Benim bugün dayanacağım. Arkalandığım ve atların sesi olsun hele biraz şeker. Ama sizi yormak istemiyorum. Bundan sonra konsert olacak. Buna kulağı alsın. Senin sözlerinden mahallardan ibaret konsert olacak. Sağ ol, çok sağ ol. Min yaşa. Layla çalan göy pezerim var. Her oğuzun
nəğməm olan min şəhərim var. Keçdim yenə çiçək çiçək hər mahalımdan. Öz yurdumun doymaz ürək üzvü salından. Al vətənin qulan tüzüm bir düzmüş bir vaktim. Gəl gəl əşəl Azərbaycan. Gəl güllər işlət alın, göy gönlər səhət alın. Hər yanın gülşən Azərbaycan. Ol vətəni qulan tüzüm bir düzmüş bir vaktim. Gəl gəl düşmən Azərbaycan. Gəl güllər işlət alın, göy gönlər səhət alın. Hər yanı gülşən Azərbaycan. Hər yanı gülşən Azərbaycan. Bugün dayanacağımız buradır, bu möhtəşəm səhnədir. Əziz şairimiz Fikrət Qocanın poeziya yelkəni üfüq üfüq açılacaq. Yenə də irəlidə bizi şair ilhamı dolaşan limanlar gözləyəcək. Tofiq Quliyev, Fikrət Qoca, Mehribanlı. Çıxış edir Azərbaycan Radiosu və Televiziyasının solisti, Respublikanın əməkdar artisti Abbas Bağırov. Müşahidə edir Gülarə Əliyeva adına Dan Ulduzu İnstrumental Ansamblı bədii rəhbər Azərbaycan Respublikasının əməkdar artisti Tariel Abbasov. Sən zarafat şirin kərəm. Biz mehriban aileyi, biz mehriban aileyi. Gəlin dostlar deyək gülək. Biz mehriban aileyi, biz mehriban aileyi. Gəlin dostlar deyək gülək. Mehribanlık səadətdir, mehribanlık səadətdir. Səadəti yaşadalım. Ömrün şövqü məhəbbətdir, ömrün şövqü məhəbbətdir. Məhəbbəti yaşadalım. Ömrün şövqü məhəbbətdir, ömrün şövqü məhəbbətdir. Məhəbbəti yaşadalım. Biz mehriban ailəyik, biz mehriban ailəyik. Gəlin dostlar deyək gülək. Biz mehriban ailəyik. Gəlin dostlar deyə gülək. Gəlin dostlar deyə gülək. Gəlin dostlar deyə gülək. Mən kiməm? Mən ayaq üstə anamın yanından məzarıma kimi gedən bir yolçu. Atamın məsləkinə, anamın laylalarına qarolçuyam. Məni yandırıb yaxan ən böyük hicranımın səbəbi görüşlərimdir. Böyük, kiçik, yaxşı, pis, bütün əməllərim yol üstü gördüyüm işlərimdir. Atamın məsləkinə, anamın laylalarına qarılçıyam. Sevil Əliyeva, Fikrət Qoca. Ana, oxuyur Respublikanın xalq artisti Azər Zeynalov. Əziz anam, şirin sözlü anam, qəlbim kürə eşkin solmaz.
olmaz bahar. Güler üzlü, kara gözlü ana, hara gitsem gözün bana bakar. Aziz anam, şirin sözlü ana, kalbin küre eşkin solmaz bahar. Güler üzlü, kara gözlü ana, hara gitsem gözün bana bakar. Ana kalbin layla sesin ömrü günü bezer. Lay lay dedin anam, lay lay dedin mene, hayat verdin mene aziz anam. Lay lan hele yaşa, yılan eller aşar. Güneş kimi yana yana ana. Ana sesin aydın seher olar. Ana kalbin kişi çeker bize. Yolum üste uzak sefer olar. Işık olar nurdan düşen. Benim gören gözüm sen, sen ana. Ömrüm günüm özüm sen, sen ana. Lay lay dedin ana, lay lay dedin mene, hayat verdin mene aziz ana. Lay lan hele yaşar, lay lan eller aşar. Güneş kimi yana yana ana. Karagül derili kuzum, Karagül derili kuzum, tebiyatın kaşan kızı. Ere ki sen bu dünyaya gelirsen, çoban başının üstünü kesir elif çağlı. O da özünü bilir haklı. Derin körlanmasın diye, seni hasret koyup bir dünya güzelliğe kesir başını. Grup çağı kesilende başın, içinde küçük bir teştim. İlk defa gözlerini açıp gördüm bıçağı. Fikirleştim, bıçak kimi bir şeydi hayat. Dünyada
keçdi boyda. Ömür doğular bu qədər. Nə kədər, heyhat. Sən bilmədin, sən bilmədin dağ var, dərə var, min cür mənzərə var. Sən görmədin sürülərin yaylağa, qışlağa, axınına. Sən bilmədin ömrün enişini, yoxuşunu, uzağını, yaxınını bilmədin. Bilmədin dərini kimsə daşıyacaq çiynində. Dərini satıb kimsə bahasına yaşayacaq. Sərgilərdə baxıb kimsə həsəd aparacaq dərinə. Amma özü olmazdı sənin yerinə. Nalə çəkib girəylənmədin də ki, ürəyimə vurulan yara dərin oldu, dərin. Onu da bilmədin ki, sənin qatilin öz dərin oldu, dərin. Ramiz Mirişli, Fikrət Qoca, küsüb məndən. Oxuyur Respublikanın xalq artisti Mələk xanım Əyyubova. Mənim əzabından deyilmərəm,
aman ayda ah acaba. Balalarım deyəndə adınızı çəkməyə qorxuram. Dünyada çox da atasızlar. Qorxuram yaraları sızlar. Balalarım deyəndə onlara da paylaşır. Bu sözdə onların da adı var. Balalarım deyəndə onlarda ata xəyalı üstünə yürüyür. Mehriban Əhmədova, Fikrət Qoca, ata. Oxuyur Şəhla Həmidova. Rəyində həzin həzin kəmal.
Yuxuda həccə getmişdim, son arzuma çatırdım, əllərimdə daşlar vardı, şeytana daş atırdım. Birdən ətrafa boylandım, şirin yuxumdan oyandım, daş atmaqdan daşındım. Öz-özümə düşündüm, nə fərq var yuxu, gerçək, mən şeytana daş atırdım. Axı, hardan bilim atdığım daş gedib kimə dəyəcək? Bəlkə elə bir dostuma, əzizimə dəyəcək. Bəlkə elə qayıdacaq, özümə dəyəcək, öz sözümə dəyəcək. Şeytanlara milyon milyon burdan daş atan gəlib. Bəzi zəvvarlar bura içində şeytan gəlib. İşlətdiyi adamları quduz kimi dalayan, kimsəsizlər var yoxunu çalan, çapan, talayan, özündən böyüklərin ayağını yalayan, hacı olmağa gəlib. Şeytana daş atacaq. Hara qaçsan həmin daş gəlib sənə çatacaq. Bu qədər hacı varsa, hər hacı qonşusunda çörək möhtacı varsa, şeytana daş atmağa həccə niyə gedirsən? Burada şeytana daş at, bir bədbəxti sən yaşat. Sənin terror tələndə neçə insan ölürsə, günahsız insanların qanları tökülürsə, buna sevinməyinə şeytan baxıb gülürsə, daşı kimə atırsan, kimə? Hə? Ərəb baharı deyib, bir-birini qıranlar, cavanı ağ bir çayı öldürüb yandıranlar, sonra həccə gedəcək, şeytana daş atacaq. Orada rəhimdil olub, biraz yavaş atacaq. Şeytan orada deyil ki, şeytan səndə, məndədir, şeytan içimizdədir. Qəzəblənib coşanda, hirsin aşıb daşanda, elə bil ki, həccdəsən, bax o gününə bir daş at. Ziyafətlər verəndə, aşıb daşan süfrəni aclar yenidən görəndə, o gününə bir daş at, elə bil ki, həcdəsən, o gününə bir daş at. Mənəmliyin coşanda, elə bil ki, həcdəsən, o gününə bir daş at. Dilin, dinin nə fərqi? İnsan, Allahdan çəkin, yaşa bir insan təkin. Bu dünyadır rəngbərək, adamlardır növbə növ. Əsl insan tək-təkdir, hələ eləsi var yanında yazıq şeytan mələkdir. Həc qismət olsa mənə, bir zaman geçsəm əgər, qorxaram daş atmağa. Bilmirəm, kimə dəyər, kimə dəyər. Dost, dünyada hər şey var, özün seç bostandı. Burada ən qorxulu namərd dostundur. Burada ən qiymətli şey də tapdığın mərd dostundur. Dostluq ömrün payız fəslinə bənzər. Bərəkətli, bol bəhrəli dostluq insan təmaslarının dolğunluq fəslidir. Təki itkisiz olsun. Payız gəldi. Musiqisi Emin Sabitoğlunun, sözləri Fikrət Qocanındır. Oxuyur Vüsalə Əskərova.
gideyim yollardan, kayıtlar evde. Sensiz dalgalarda tanımır beni. Neyleyim yüreğim, hiç yatmır eve. Payız geldi, uçtu gitti kuşlar. Sen de gittin, bakıyor duymuşlar. Payız geldi, uçtu gitti kuşlar. Sen de gittin, bakıyor duymuşlar. Payız geldi, garip olduk deniz. Bu denizin gözü yaşlı sensiz yar. Bu denizin gözü yaşlı sensiz. Her akşam köylüme alırlar beni. Her defa kapımı döyen zaman gel. Dostlarım hep benim olurlar beni. Payız geldi, uçtu gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, uçtu gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, garip oldu deniz. Bu denizin gözü yaşlı sensiz ya. Bu denizin gözü yaşlı sensiz. Payız geldi, uçtu gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, garip olduk deniz. Bu denizin gözü yaşlı sensiz ya. Bu denizin gözü yaşlı sensiz. Bu denizin gözü yaşlı sensiz ya. Bu denizin gözü yaşlı sensiz. Gece yaman uzun.
uzundum, gece yaman uzundum, gece yaman uzundum, gece yaman uzundum, gece yaman uzundum. Eh sen var bilirsen, gece yaman uzundum. Fikret Koca, cesaret. Hele heç olmamış 15 yaşı inqilab uğrunda qaçaqlara qarşı vuruşmuşdu. Neçə dəfə ölüm düşərgələrinə düşdü, qaçdı. Neçə dəfə cəsarəti öz başına oyun açdı. Düşmən adıyla düşmən kimi düşmənlərə qatıldı. Nə bir dəfə əqidəsini satdı, nə də ki satıldı. İndi balaca bir idarədə doğma elində işləyir. Bir ağıldan balaca, qarından yekə müdürün yanında işləyir. Neçə illərdir dodağını gəmirir, dilini dişləyir. Dünən cəsarəti partizan kimi qəlbinin dərinliyindən qalxdı. Kürsüdə şimşək kimi çaxdı, özündən çıxdı, müdürü yıxdı, sürüdü iclas boyu belədən belə. Müdürün gözləri ona zillənmiş, soyuq, boz iki güllə. Bugün cəsarəti təqavüdə çıxartmaq istəyir müdür. Hörmətlə, üzünə gülə-gülə. Dayanın, dayanın. Saxlayın sakit iclasları yarıda. Sakit toyları, rəsmi yasları da saxlayın. Toyda oynayın, yasda ağlayın. Cəsarətsiz iclasları açılmamışdan bağlayın. Cəsarət təqavüdə çıxmaz. Sən onu öz övladının gözlərində görəcəksən. Yuxularına girəcək, qarşısında diz çöküb hönkürəcəksən. Cəsarəti öldürə bilmərik sən, mən. Cəsarətimiz təqavüdə çıxsaydı, əhalimiz xalq olmazdı. Torpağımız vətən. Ramiz Mirişli, Fikrət Qoca. Bir xumar baxışla oxuyur Azərbaycanımızın əməkdar artisti Nuriyə Hüseynova. Açmasa gelersen yaz gelen, çiçekler açmasa gelersen yaz gelen, çiçekler açmasa gülersen göy gülen, bu alem başıma donanır donanır. Bir xumar baxışla saadet bağır.
bakışlar, bir humar bakışlar, saadet bakışlar. Yine geldin sen, bakıp güldün sen. Bahar geldi, güller açtı, çaylar açtı, nağme koştu, çaylar açtı, nağme koştu sana. Gene geldin sen, bakıp güldün sen. Bahar geldi, güller açtı, çaylar açtı, nağme koştu, çaylar açtı, nağme koştu sana. Bağışlar, saadet bağışlar. Bir humar bağışlar, saadet bağışlar. Kenara bakırsan, gözümde od yanar. Yüzüme bakırsan, yüreğim kalanır. Bu alem başıma dolanır, dolanır. Bu alem başıma dolanır, dolanır. Bir humar bakışlar, bir humar bakışlar, saadet bakışlar. Yine geldin sen, bakıp güldün sen. Bahar geldi, güller açtı, çaylar açtı, nağme koştu, çaylar açtı, nağme koştu sana. Yine geldin sen, bakıp güldün sen. Bahar geldi, güller açtı, çaylar açtı, nağme koştu, çaylar açtı, nağme koştu sana. Bir humar bakışlar, saadet bağışlar. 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 Qorxmuram. Mən qorxmuram ölümdən. Qorxuram ki mən ölmək lazım olanda ölə bilməyim. İnsan ucalmaq istəyəndə insan ən uca zirvə. Kiçilməyə başlasa insan ən kiçik zərrə. Bunların arasında insan, insan, insan. Ucalmaq da asandır, alçalmaq da asandır. Mərdlik, xəncər kəsmir qınını, kəsərdir. Onu qoymur mərdliyin sərt qanunu. Biri qaçaq olub, mərd olub. Biri qoçaq olub, mərd olub. Biri kasıb olub, mərd olub. Bəs bu namərdlər harlandı? Bax, bu mənə dərd olub. Ramiz Mirişli
Fikret Koca. Ay qəlbi kövrək. Oxuyur Arzu Əliyeva. Qocalanda adamın ağlı qaçır. Deyirlər. Yalandır, lap ağ yalan. Ağıllı yaşa dolub bir az da ağıllanır. Axmaqlarsa yaş ötdükcə bir az da axmaqlaşır. Hər ömür özü bir gözəl səfərdir. Həmişə dörd yanı möcüzələrdir. Bizim ömrümüzün kədəri, qəmi həyatın yaşanmaq sözünə qurban. Bax beləcə gün keçir, gecə olur. Yorğun, arğın gözlərini qapıyıb səhərə doğru yeni ümidlə, yeni arzularla yatırsan. Bu da səhər. Yeni qayğılar, yeni misralar. Yenə, yenə, yenə. Gəl, səhərim. Gəl, ey səhər. O gözlər kimi hər seni
başlar dünya oya ne güneş oya dağlar var boya yoksa bu deniz uçar bir sürme gece deniz kaçar. Azərbaycanın xalq şairi Fikrət Qocanın 80 illiyinə həsr olunmuş təntənəli yubiley tədbiri sona çatdı. Deniz kaçar, gel ey sen.